3 orada akşam saat harlasa 20-15-20 aralarıydı. Yani 9'a işlemişti. Ben işten çıkıp eve gelirdim. Ve yakınlaklığına çatmıştım da burada mescidin yanındaydım. Büyük bir patlayış baş verdi. Ve yani biz bilmediği de evdi. Dedi görsen neydi bu? Yani çok yüksek seviyede. Ben yürüyerek geldim burada 25. kuça. Meşe gördüğü ev patladı ve cemaat çok yığılıp burada millet var. Bəs burada çox evlərə zərər dəyib dəyməyənə. Yəni elə də dəyməyib də, yəni gücdə. Şüşələr atılıb, bizim evdə də şüşələr atılıb, evdə bir iki dənə sünnəyə basınıb. Gəldik bura, biz də o ilk yardım elədi, uşaqları çatdıq. 3 nəfər körpə uşaqlar idi, 1 nəfər də qadın idi. İlk ehtimala görə qaz sızmasında olub. Oturmuşduq evdə, birdən partlayış oldu. Elə bil bir bomba partladı. Mən dedim binamız dağıldı. Çıxdıq balkonlara, gördük ki belə partlayış oldu. Maşınlara paltar yuyan düşün maşının üstə belə də belə hadisə. Qolum sınmağa qərar verdim, deyirdim o uşağa. Ağlım yerə partladı. Thank you.